Şimdi ben demiyorum siz 15 yıllık abamda yaparsınız kim olacak? Yani sizde bir işler olmalıydı, sizde bir hanes olmalıydı ve talep olmalı, talep. Değerli uşaklar, eğer siz ders etseniz ki, mesela hani ne kadar hoş bırakmışsınız, şimdi onu ipiha bilmişsiniz ve hiç olmazsa onu biraz fikirleşin ve oradan meseleye yanaşın. Yani zamanında ipi bıraktın, şimdi onu yırmak istiyorsan, görürsen ki eline yanına dolaşır. Ve bu da ona benziyor. Yani şimdi hiç olmasa meseleye bile bakmayan. Plansızlık bildiğiniz gibi meselenin en büyük problemlerinden biridir. Planlı çalışma. Bugünden siz burada kızıl vaktinizi burada sarf ettiniz. Geldiniz. Yine biz çok sevindik. Çok her yerden bizim için sevinçtir. Ama bilin ki bugünkü görüşün size faydası hiç olmasa az da olsa olmalıdır. Ne için? Çünkü siz bugünleri bir daha bildiniz ki plansızlık insanı çok büyük uçuruma varır. Ben de uşaklar diyor Hüseyin Mellim. Planlı çalışmak insanı robota çevirir. İnsan bir robota dönür. Ben istediğim işlerimi istediğim vakit edeyim. Olabilir. A bende. Mesela A grubuna ait olan uşaklar planlı çalışmada daha çok değerlendirirler. Niye? Çünkü zamanlarına kıymet verirler. Plansız çalışan uşaklar ise mesela bir de görürse istediğim vakit ötürü okuyun. Onlar buna veriş ettikleri anda aile mektepte okudukları zaman o büyük problemi yaşamaya başlıyorlar. Yani plansızlık insanı ister istemez büyük perakendeliğe, büyük belediyeli problemlere getirir. Sabahlar bir yeri işleyenlerse de o ister istemez planlı iş görmeye yarayacak, plansız gördüğü zaman onu artırı mühendisliğe almayacaklar. Yani bugün bilirsiniz ki dünyada insanlar en başta şey zamana değer verirler. Zaman insanlar için çok büyük ehemmiyet taşıyor. Bugünlerde siz, ben tesevvür edeyim ki evde, aileden, valideynlerinizden bazen görürseniz ki uygun gelmişsiniz. Niye göre? Ha değilsiniz ki vaktim yoktu, zamanım azdı, ben işe gitmeyeyim, oturum okuyayım, hiç de bakmayayım. Siz bunu indi terk ettiniz. Çünkü indi siz o sıkıntıya, o heyecana geldiniz. Ama bunu keşke, keşke bunu aşağı sınıflardan değerlendirebiliriz. Bazen bizim en büyük yaşadığımız problemlerden biri en varikisinden size yakınlaştırıyorum. Büyük gözlerinden çok kuşa var. En büyük problemlerden biri bizim için şahitlerin özüne inanı mesela az olması. Mesela bizim sıkıntılardan birine şahit bir sevimleri ben 6 saat okuyorum, 4 saat okuyorum, 8 saat okuyorum, 10 saat okuyorum ama ben özüme inanım azdır. Benim özüme inanım azdır diye düşünüyorum. Şimdi size sual vermek isterim bazılarınıza, isterim dinleyin. Bak o olanlardan mesela bazılarınıza sual vererek kim yakındadır? Neçin saat okuyorsun? Hep aktif olun. Öyle şey olmuyor, ben özüme kapılmıyor. Heh, yanındaki oğlana bir gel ya. Neden? Ya. O da. Neçin saat? Okuyorsun. Harla seç saat. Gün ərzində iki saat. Hansı grubu seçdin sən? Birinci grup. Riyaziyyatdan 25 gündən neçə saat cavab verirsən? 17, 16. Və iki saat sənə yetir. Çox da yox, amma var yolunda bax, çox baxıcı. Maşın başına saçıyor. Tamam, birinci grup kimyadan sən neçəsinə düz cavab verirsən? 11-12. 11-12. Birinci grup bilirsən ki, insanlar nəyi tələb edir? Xüsusilə birinci grup. Uşaqlar bir dənə bunu mənsəliyi, bunu bilin. Psixoloji götürün nəzərdən, hər qrupu seçən uşaqların fizyoloji cəhətdən beyin funksiyaları müxtəlif fəaliyyət göstərir. Bunu bilin. Məsələn, dördüncü qrupu seçən uşaqlar ki, tip seçirlər, xüsusilə tip üstünlüyü verirlər. Onların fizyoloji götürün nəzərdən sinir sisteminin çalışma nöqtələri daha mürəkkəbdir, daha dayanıqlıdır. Yəni, hər insan dördüncü qrupda tip seçə bilməz. Və yaxud da tutalım üçüncü grupta okuyan, üçüncü grubu seçen bir uşağı, birinci grubu seçebilmez. Ne için? Ona göre ki üçüncü grubun esasını teşkil eden humanitar fenler olduğuna göre birinci grup daha çok rakamsal dersler olduğu için, derinlik fenler olduğuna göre onun beyin sinir merkezleri ona dayanıklı olabilir. Bunun için de seçiminizde bir kadar da seçmeye girelim ki derinden fikirleşip karar verenler çetinliğe düşünersiniz. Yani hususiyle birinci grup seç.
geçen uşaklar özellikle hiç olmasa aşağısı 8 saat gün ərzində oxumalıdır dərsdən sonra. Aşağısı 8 saat. Ama maraqlı mənə gəlir belə diyarsa verməyiniz. Deməli, dəyərli uşaqlar, 8 saatı bölməniz lazımdır. Hissələrə fasiləli şəkildə. Və yaxud da həftə içində limiti doldurmalısan. Məsələn, 40 saat həftə içində oxumaq. 40 saat həftə içində oxumaq. O limiti doldurmalısan. Mən belə başa düşdüm ki, siz çalışma növləriniz, metodlarınız biraz zəifdir. Dərsdən sonra, gəldikdən sonra, müəllimlə müəyyən məşğələni keçdikdən sonra axşam gəlib, istirahatınız ona gələcək o növləyə, orada sizə eləcək. Siz 2 saat yox, 2 saat məşğul olduqdan sonra fasilə verib 15 dəqiqə, ondan sonra davam eləməlisən növbəti cizada fizikaya və yaxud da ingilis dilinə və yaxud da kimyaya. 2 saat sən yalnız oturub təkrarı edirsən və yaxud da yeni verilən dərs oxursan, əldə elədiyin baza aşağı olur. Ona görə mən məsələn Aras kursundan gələn uşaqlar vardı, qaldıram, soruşuram. Neçəci, 4-cü qrupu deyə seçmişəm. Necə saat oxursan? 10 saat. Bu 10 saati necə oxuya bilirsən mi? Bütün günü çalışır, amma fasiləli şəkildə. Bizim uşaqlara yardımımız burada nədən ibarətdir? Onlara istiqamət vermək, fasiləli şəkildə və dəstək olmağa çalışır. Başqa bildin mi? Yəni sən maşallah ağlı, gözəl, qarşı olansan, sadəcə sənin problemi nədən ibarətdir? Ondan ibarətdir ki, sənin istiqamətin az, sənə verilən dövsələr az, öz bildiyin kimi davam edirsən. Amma riyazi, məntiqi səviyyən yüksək. Bunun üçün nə eləməlisən? Oturub saatdan işləməlisən. Nəticəyə qaçmamalısan. Başla bilirəm mi? Nəticəni alan kimi həmən bilirəm. O bilirəmlər sizi çox arxain salır. O bilirəmlər sizi çox rahatlandırır və sonraki mərhələdə siz aşağıdan toplayırsınız. Buyurun. Deyirsiniz ki, 8 saat oxuma. 6-8 saat? Bəli, burada mənim hazırda gedən uşaqlar da var. Haradasa saat 1-də məktəbdən çıxırıq. Bəli. 6-da da hazırlıq önə gəldiysə, biz o 8 saatini necə oxuya bilərik? O 2-8 saat, dərsdən gələndən sonra gün ərzində bölürsən saatları var. Saat yarım fasilə verirsən, 15 dəqiqə, yenə 2 saat məşğul olursan, saat 1-də ora gələcək, istərəsən. Olar bir-bir açlıyam. Değerli uşaqlar, beyden sağlığı inşallah izah edeceğim. İsterdim dikkatiniz burada olsun. Değerli uşaqlar, bazen bizim gösterdiğimiz, apardığımız araştırma gösterir ki uşaqlar, bir grup uşaqlar seherler gidanlamadan vazgeçirler. İsterdim bir elinizi kaldırarsın diye. Kimler seherler gıdalanmır? Giderlerini sağlar. Bende de geldi ki seherler size yemek vermirler, yoksa özel ilgililer, yoksa ister misiniz? Verdiler. Məni birazdan xahiş edəcəm, gələrsiniz bura. Mən ifadəmi davam edeyim, sizi dinləyəcəm. Dəyərli uşaqlar, səhər qidalanması bir şəxs üçün, fərd üçün, şagird üçün, abituriyent üçün çox önəmlidir. Burada önəm daşıyan bir şey nədən ibarətdir? Səhər-səhər, xüsusilə qidalanmanı sezayirəm, istərdim onu qeyd edəsiniz. Səhər qidalanması tələb edir sizlər. Səhər tezlənilən, xüsusilə tərkibində kalsium, fosfor, sink, zülalı maddələr olan maddələri istifadə edəsiniz. O zaman səhərlər daha yaxşı olardı ki, sütlü məhsullar istifadə edəsiniz. Yəni, ala verənlər evdə nə var, olur. Amma sizin ciddi məşğul olduğunuz üçün, hər gün sizin beyninizdə biokimyəvi maddələr sürətli parçalandığı üçün və orqanizmada belə deyək, zəifləmə baş verdiyi üçün sizdən belə olunan şey səhərlər düzgün qidalanmaq. Düzgün qidalanmaqdan orada qarın inşallah sağlar. Səhərlər qidalanmasına fikir verin. Səhər nə yemək lazımdır bilirəm deyəcəm, siz həmin ağız düzəcəksiniz.
Ama bunu erdirmemiz lazım. Serler belediye yapmayı çürüyemeyip dersi gitmek uygun değil. Çünkü siz bütün günü ağır bir programın üzerinde çalışırsınız. Serler yaşlılar için mevcut bu ispanı gelsin. Eğer alerji menşeli değilse, kimde alerji değilse izazı verilmiş. Kim alerji değilse yumurta pişirip lak yumurtanı yemek çok büyük faydası var. Kütür pişirip. Seherler çok yaşlılardaki zeytun, pendik, özellikle bu tip şeyler sizin ve bir de salak siz seher çok sormayın. Seherler az gıdalandığınız için eve gelirsiniz aç saat 1'de 2'de hücum edersiniz mutfağa bakırsınız kazanda parayı var yoktu yersiniz karnı hem dolur şişip sonra da mesela okuyabilirsiniz. Bunun için de değerli şahlar çok vacip mesela bir ki siz seher yakşı gıdalansanız gün orta gelip artık evde harcı salmazsınız rahat direnci yiyip devam edebilirsiniz. Nöbeti proses. Bizim uşaklar aslında akşam yemeğe koşuyorlar. Akşam doldururlar karınlarını. Yapramada sıkılır. Yuku gelir. Ve ondan sonra da gel bu uşak. Vallahi vura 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 dersin. Kaydedenin uşak yardığı yorulur. Kaydedenin ki bu uşak akşam yiyin seher yiyin. Karşılarına durup terzi yumadan nasıl dersin. Yuku sağlığına önem vermen lazımdır. Eğer uşaklar diye düşünürüm. Biraz toparlanmak sakin. Değerli uşaklar, yuku sardı normalde soğukların geldiği kanaat ve fizyologların geldiği kanaate göre 6 ve 8 saatten ibarettir. Ama bu demek değil ki sen 6 saatten az yatasan 8 saatten de çok yatasan. O demek ki senin yuku yatma vaktin 6 saat yeter. Niye? Çünkü sen gençsen, enerjilisen ve senin çok yatmağın sende gerileme yaratabilir. Bunun için de beyni aktivlendiren şeylerden biri de normal yuku. Bazen uşaklar ne dediler? Bakın, sen gelir derse, yolda gelir, gelir merlim yanına, gelir, geri gelir merlim yanına, ömür gelir, akşam olur, süre yiyir, az yiyir, çok yiyir diyen falan başlayıp, ya Allah saat 3'e kim okumalar gece. Ve seherde durur, yarı yukulu, yarı vaziyette gelir derse ve bu bir ay, iki ay devam edin. Beyin merkezlerinde ciddi gerginliği baş verir. Yuku merkezleri gelmiş ve ne baş verir? Disfunksiyon. İnsan artık iki aydan sonra olur eserli. İndi unutmayalım, bahar mesleği gelir inşallah. Ve Mart, April aylarında, değerli uşaklar biraz sakin. Mart, April aylarında problem ondan ibaret olur ki uşaklarda immün sistemi zayıflayır, maddeler maddesi azalır, organizmada belirli gerileme baş verir ve veyahut da beyinde bir herhangi bir gerilemeler baş verir, beyin dolusu artır, bazı uşakların diğer meyem kahve organlarında problemler olabilir veya da kanda hemoglobin düşebilir aşağıya, hematik problemler olabilir ve bunlar ister istemez uşağı şagirdi, narahat edir. O da buna ehemmiyet vermir ve vermeye göre istenir. May ayında neye düşün? Ölümlük depresyon. Eğer siz bilseniz ki may ayında uşakların çoksu ağır depresyon düşürler. O depresyon ne demektir? Özü özüne inanmama. May ayına kadar yakşı toplayıp, yakşı gelip may ayında artık başlayıp dahili kronik gerginleşme. Bunun da karşısını almak anın hekimle olur. O da hekime girmek ister. Değerli uşaklar, bizim semestrediniz, ösyeniz budur ki siz menteli bir şekilde, ağlı bir şekilde plan kurmalısınız. Yatma sağlığı olsun. İndi sol dereden Hüseyin Ali, o zaman biz ne yaptık?
yatsak daha yaxşı olar. Sizin en yaxşı yuxu saatınız olabilir. Eğer farklıdır, müxtəlifdir. Bəziləri var ki, saat 13-də yatır, səhər saat 5-dən qalxır. Normal, gözəl. Bəziləri də var ki, məsələn, gecə saat 3-ə kimi oxuyur, səhər saat 2-8-də və yaxud 11-də durur. Bu normal deyil. Normal olan bir şey budur ki, mənim sizə tövsiyəm. Əgər istəyirsinizsə, səhər tezdəndən saat 6-dan qalxıb, mümkündürsə, dərs ən ağır, ən çətin dərsləri səhər-səhər oxuyasınız. Səhər oxumağın, xüsusilə 6, buradırlərdə qalxıb dərs oxumağın sizə faydası çox olacaq. Bəzi uşaqlar var ki, səhər oxuya bilmir, vərdiş eləmir. O zaman, heç olmasa, axşam maksimum gecə saat 1-ə kimi, maksimum 7 saat 2-yə kimi oturub çalışa bilər. Ondan sonra yuxunun ən ağır fazası baş verir, yuxu zabının ən ağır gəldiyi vaxtdır. Siz o vaxt yatmalısınız saat 2-dən, saat 1-dən, saat 5-ə, 6-ya qədər beyin dincəlsin. Çünki siz evdə daimi olan adamlar deyilsiniz. Bir ildir siz ora, bura, sağa, sola, 4 dənə yerə qaçırsınız. Bu da sizi neyinir? Bədənizi yorur. Amma istəklərinizdən də dönmək istəmirsiniz. Bizim sizə tövsiyələrimiz, bax bunlardır ki, siz bəzi şeyləri özünüz üçün götür qoyub eləməlisiniz. Uşaqların çoxsunda ən böyük problem nədir? Uşaqların çoxsunda ən böyük problem inamsızlıq, başarını əldə edə bilməmək, fikirləşmək ki, mən üstə, məsələn, girib, yetər ki, üstə qəbul olun, hər şey sonra yaxşı olacaq. Bu doğru deyil. Bir neçə sizləri qaldırın və inşallah bitirirəm. Kim yenə həvəslidir, sərbəst gəlməyə? Hə, olan da bu, gəlmiyorum. Zəhmət olmasa. Mikrofonu götürürəm mi? Hə, ben mikrofonu bilə bulamadırım. Yaxın bu, adın nədir? Məsim. Hansı məktəbdən gəldin? Zeyranbaqdan ki, Sadrama məktəb. Apşirona. Hansı qrupu seçmişsiniz? Birinci qrup. Birinci qrup. Neçə saat çalışırsınız? Vaxtlar. Məsələn? 6-da hazırlıqdan gəlirəm. 1 saat dincəlirəm. 6-da hazırlıqdan gəlirəm. 1 saat yarım dincəlirəm, çörək yeyirəm. Sonra 12-yə kimi dərs oxuyuram. 12-dən 3-ə kimi yatıram. Sonra səhərə kimi durub dərs oxuyuram. Hər gün davam edir. Hə, çox. Bazar günləri, yəni hazırlıq olmaq. Gecə saat 3-ə kimi okursam sonra yatırsam. 12-yə kimi yatıram. 12-dən 3-ə kimi yatıram. Sən səhərdə. Amma ola bilərdi ki, 7 saat deyə 1-dən yatasan, səhər saat 5-ə kimi 5-dən durasan, 6-dan durasan. Çünki saat 3-də qalxıb oxumağın səni bütün gün ərzində yoracaq. Yox, elə hazırlıqdan gələndə yorğun olmasan, başqa dərslər oxumaq biraz çətin olur, ya da qalmazsan çətin olur. Neçə bal toplayırsan belə bir potensialla? Mövcud sınavlarında hər sizi sayma olsan 300 bal, 312 bal. 250-300 arası. 300-312, yox. Belə. İndi TGDK inşallah aprelə girəcəyiz imtihana. Nə gözləyirsiniz? 400? 250? 280? Yəni ki, 300-350 arası. Bunlar məsələ bundan ibarətdir ki, harada yanlışlığınız var bilirsiniz mi? Yanlış etdiyiniz şeylər var mı bilirsiniz mi? Özünün diqqətli olmaq. Bəli, burada təkcə diqqətsiniz deyil. Burada bir məsələ var ki, planlı işi qurmağın faydasını fikirləşmək lazım. Qidalanmanız necədir? Səhər qidalanırsınız? Niyə? Allah Allah, sən işə geç o zaman. Mən məktəbdən gələndə yeyirəm, bir də hazırlıqdan axıb edirəm. Beynin qidalanmalıdır. Səhər qidalanmalı sanki. Sənin o, deyək o beynindəki o insülin mərkəzləri var. Ha, onlar qida götürsün. Axşamdan yorğun olur, səhər yorğun olur. Yemək... Niyə görə yorğun olursan deyirsən mi? Gecə saat 3-də durursan, səhər saat 5-dən qalsan, o zaman okursan, bu səhərlik olmasa, o itirdiyi saatin əvəzini verər. Kompensasiya gəlir, qardaş yorulur. Ancaq indi o rejimə düşmüş, ondan qırağa çıxan da insan istərsəmə, özünü başqa yorğun istəyir. O zaman səhərdə qalanmalı lazım. Səhərdə qalanmalı. Yox,
Özüm de bilirəm ki, yani qidalanmaq lazımdır. Ancaq sən bunun iştahı yeməyə qarşı. Çünki axşam çox yesək görə. Bəli, axşam az olur. Təbii, təbii. Çox az olur. Nə gəldi? Gəldi bilmirəm. Tamam, siz gəlin. Hansı grup seçtiniz? Çünkü grup hərbi jurnalistdir. Hərbi jurnalistdir. Jurnalist olmaqsan, hərbi olsan okuyamış olardı. Hərbi olar inşallah, heç narahat olmaz. Mənzil narahat, niyyət narahat, mənzil narahat. Belə deyirəm. Ne görək, hanım, sizin ümumiyyətlə əksik tərəfləriniz hansıdır bu sistemlə bağlı? Əksik tərəfləriniz bu sistemlə bağlı? Zəif tərəfləriniz. Planın grubu, planı da belə qurmamışam da. Səhər-səhər gecə-gecə yatdırma görə dərs oxuyuram. Bir də görürsünüz, hətta saat 2 kimi. Hətta təşkil saat 5-ə də bəlkə olur ki, oturam tez yatıram. Səhər də görür, saxlaya bilmirəm. Adda 3-cü saat gedirəm, biraz saatlara qalmış, gedirəm 2-ci saatda. Ona görə belə 2-də... Necə səhər çalışırsınız o zaman? Gün ərzində gecə saat 10-dan, 11-dən sonra saat 4-də 5-ə qədər bir oturam da. Hə, oturdun, tamam, çalışdın. Oxuyurdun. Səhər neçədə məktəbə gedirsən? Saat 10-da qalmışdım. Hə, onun alış məktəbə getdi. Nə zaman çörəyirsən? Çörək yolda gəldim, nə səhəti yiyirəm. Hə, yemək, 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 hərbici jurnalist nə deməkdir? Oğlun, alının içinə düşmək, sən gəlin içinə girmək. Sən belə, sən gəlin, çün biləsən, belə, uuuu, deyək. Sən gəlin, mümkətli yeməlisən. İndi burada uşaqlar, birdən başa düşərsin, bəlirə bizi yeməyi deyil, amma dərs demir. Elə başa düşməyək. Bunda hamısı vacibdir. Bütün bu faktlar hamısı önəmlidir. Son sualım. Hanım, söyləyin bizə görək, sizin bax bu son topladığınız bal nə qədər olur? Hansı da balı belə də hüməndən almışam, belə balla toplamam, belə ki balı deməli. Məsələn, nə qədər? 200... 250, 350, 350. 350, 350. Bilməlisə söyləyəcəm, mən şeylərin 10 yılda sağlayıb, az al, bitirik. Deməli, hanım, söylədən şey nədir? Hazırlamayın. Kemal hanım, birinci, çalışma metodunu siz dərdiş eləmişsiniz. Amma burada bizim isə köməyiniz nədir? Məntiqlə analiz edin. Birinci, səhər tezlərinə qüvvətli yeməlisiniz. Bu bir. Bir. İkinci, sizin çalışma saatlarınız qrafik olaraq bəlli olmalıdır. Məsələn, hansı, bəzən uşaqlar belə çalışırlar. Baxırlar ki, hə, bu dəfə riyaziyyat zəifləndir. Başlıq riyaziyyat oxumağa, imtihanda riyaziyyat qaldır, az dilini düşür. Hə, bu dəfə az dilini zəifləndir, az dilini qaldırır və bir ümumiyyət tarih düşür. Belə olmaz. Bunların hamısını eyni, paralel səviyyədə oxuman üçün qraf qurursan, ən başlıca cəhət, ən başlıca cəhət, neyə məlisən? Ən başlıca cəhət, sizdən tələb olan şey, necə deyim, özünüzə o əziyyəti vermir. Yox, gecəni saat 5-ə kimi oturub oxumanızın faydası olardı. Məsələn, sən bir ay, iki ay olsaydın. Amma indi sənə əziyyət verilmiyor. Bizə nəticə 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 verilmiyor. Beyindəki maddələr zəifləndiyinə görə səndə istər-istəməz inamsızlıq yaradır. Aşağıdırıq mı? Siz başarılı, maşallah, disiplinli uşaqsınız. Amma sizdən tələb olan şey bizim köməyimiz odur ki, planlı çalışın. Gecəni yatın, səhər saat 5-dən bu oluyor. O zaman gəlin gündüz 1 saat çox olsa yatın ki, bədən dincəlsin. Və bir də təkrarlara gedirin. Siz təkrarlara az edirsiniz, təkrarlara çox edirsiniz. Gördüyünüz doğru gün. Təkrarla yer edin. Çünkü sizin en büyük başlıca probleminiz təkrarlamamak. Tamam. Değerlendiren kaldı bu. Eyleşin. Bir nöbet de dinleyin ve inşallah.
yaxşı ol. Amma bu enerji istərdim ki, daha da yaxşı olsun. Bunun üçün biraz səbirli olmalısınız. Qısaca bitirin. Tanımayasız gəlin, tutulmuşsunuz və? Ola bir. Adınız nədir? Aynur. Aynur xanım. Aynur xanım, siz burada oturdunuz, dinlədiniz. Bu bugünkü görüşünüzün sizə, görüşünüzə nə faydası oldu? İndi buradan gedirsiniz evə. Nə fikirləşirsiniz? Sizə bunu deyəsiniz. Buyurun. Çox faydalanır, təşəkkür edirəm ki, müsahibinizə yaxdınız və daha çox həvəslənmələr sizlərdə olsun. Hansı qrupu seçdiniz? İkinci qrup. Çox güzəl. İngiliz diliniz nə yerləri? İngiliz dilini yaxşı. Riyaziyyat necədir? Riyaziyyat da yaxşı. Mən əvvəl lisədə oxumuşam deyə öyrəşmişəm. Tamam, necə saat oxuyursunuz gün ərzində? Gün ərzində 1 saat istirahətim olur, 12-də yatıram, istəyirsiniz, 6-da, 5-də, 6-da belə duram. Maşallah. O zaman biraz da 6 saat oxuyursunuz gün ərzində. 6 saat oxuyursunuz. Burada önəmli şey, səhər qidanız var mı, yeyirsiniz? Bəli, səhər qidanız var. Maşallah. Fəili siz burada dinləndirsiniz, yemə gedəcəksiniz. Nələri daha çox diqqət alacaqsınız? Təkrar eləmək, davamlı təkrar və bir də çalışmanız öyrənmə metodikasını dərkiləsiniz. Məsələn, bir qrup uşaqlar var ki, əvvəldə dərs oxuyur, sonra test edir. Bir qrup uşaqlar var ki, həm dərs oxuyur, həm test edir. Çalışmazsan ki, eləyəsən ki, sənin baxdığı uşaq da qarşıda edirsən. Siz deyin, olana görə? Olan təhlükəsiniz. Mən tələbələr bir kanalda yaradıram, soruşam onlardan. Onlar deyir ki, imtihan vaxtı çox belə stresli olur, daha çox həyəcanlı olur. Bunu necə ayırır? İmtihan vaxtı, faydasından imtihan olacaq inşallah. Qarşıda yenə var. İmtihan vaxtı, dəyərli uşaqlar, nə etmək lazım suallar cavab. Birinci növbədə konsentrasiyanı toplamaq, diqqəti mərkəzləşdirmək iyi yerə, bu bir. İkinci, qəza, qədər, insanların həyatımızın başından işə var. Hər şey dərdiləməmək, panik yaratmamaq. Paniklədiyiniz zaman, panik cəhbə, ürəyin döngüsü, avazıma, rəngin avazması, əllərin buzlaması, titrəməsi, ondan sonra başın buzlaması, bu tip hallar baş verdiyi zaman bilin ki, bu sizə bir işarədir, həkimdən müayənədən keçməlisə, bunu başqa vaxta salma. Çünki bu sənə imtihan vaxt sənə əngəl olacaq. Bunu mən sizə dedim. İmtihan vaxtı həyəcanlanmamaq üçün, birinci növbədə nə etmək? Açıq havada olmaq, açıq havada gəzmək, o vaxtı fikirləşməmək, xoş şeylər haqqında düşünmək, özünə güvəni artırmaq üçün, əldilə bir o test bağlarını düşünmək, və fikirləşmək bunların inşallah ötəsindən gələ biləcəksən. Durub fikirləşsən ki, yox, mən qalınmayacaq, mən bilirəm, deyək ki, bu sual, bu mövzu oxumamışam, bu mənə düşəcək, elə düşünməmək. İnsan elə varlıqdır ki, taxta deyil, canlıdır, biolojidir. O nəyi özünə proqramı yükləyərsə, o da baş verər. Müsbət proqram özünə yüklə, müsbət hazırlığını qarşılar. Bədbin, ağır, gərgin, qara, vura düşüncələrlə özünü yükləyərsənsə, təbii ki, ondan çıxa bilməyəcəksən. Ona görə çalış, müsbət düşün. Sizlə dinləyəmə bilirək. Anım Ərəmdir. Yaxın gəlin. Anım Ərəmdir, elinizin ıqtisas qurduğunuzdur arkadaşlarım. Birinci ıqtisas qurduğunuzdur. İnşaat Üniversitesi'ne kabul olmalısınız. Maşallah, inşallah. Gülersen. Sağ olun. İlimizde Kafkas Üniversitesi'nden şimdi stratejik çözümünü indirelim bu seminara göre. Biraz burada karanlık kalan meseleler var. Daha çok konsantrasyon olmuyor. Yani ki, mesela şimdi deyelim bu cümle ders edemeliyim. Bu cümle edemeliyim. Ama el olur ki yani fikrimden yanıyorum. Konsantrasyon olabilmemiz zaman o bizim hersiz, hassas olmamızdan ileri gelir. Bu güzel olanlar hassaslık çok. Yani hassas yanaşma. Hassas. Her şey böyle içerisinde böyle onu neyse diye büyütmek. Hassas yanaşmadığı zaman konsantrası dağılır. Ne demek lazımdı? Kitabı örtmek, masanın arkasından durmak, gezmek, o burada geçmek, hava almak, gelip artık başlamak. Yani meseleye ne kadar hassas bakarsanız sen, siz hassas baktığınız için eliyle de biraz çok buyruk sürdünüz. Asaldı ya mı? Biraz çok yorulsan, çok fikirleşirsen, çok dertlenirsen, öyle mi? Normal yanaş, öhresine gelebilirsen. Her çok yargı olmamak da korkma. He, bak bu korkma. Asası korkma. Onu fikirleşme. Uşaklardan ümmetle değerli bizim abidetler, değerli şahitler, ümmetle bir dövrüyde uşakların çoğusunda, neyse diyenler, o bir artık kullanarsın, belki Allah diyelim.
bir evvelcə bir kinləş, bir kinləş arada elə düşünürsən ki, ha birdən ayırsə girmərəm, yoyusə girə bilməyəcəm, sollar ağırdır, bir sənə bir otur, bir ah, bir kinləş, bir özün özündən bir götür bu ilə, elə bir başa deysəm ki, yox mən girə bilməyəcəm, bu mənfi mesajı özünü verənlər əlbət ki, olacaq. Mənfi mesajı vermə. Sən müsbət mesaj ver və inşallah ki, yaxşı olacaq uşaqlar. Mən sizə ayrılmaq istəməzdim, sizin üçün doğmazsınız. Hər biriniz və çox sevindim, gəldiniz, gördünüz. Amma zamanınız az. İnanıram ki, inşallah, bu da olmaq ki, aşırın şöbəsi, gəlsin şöbəsi. Sizi yenə gətirəm.